8-ci Muğam Televiziya Müsabiqəsinin Gəncədə keçirilən seçim turuna 13-16 yaş arası oğlanlar istisna olmaqla 8-30 yaşlı iştirakçılar katıldılar. Hələ ki birinci tur idi, əlbəttə həyəcan da var idi, amma hiss elətdirməməyə çalışırdım. Yəqin ki, keçərəm birinci turu inşallah, ümidim böyükdür. Muğam Televiziya Müsabiqəsi 2005-ci ildən Muğam sənətinin qorunub saxlanılması və yeni ifaçılar nəslinin yetişdirilməsi məqsədi ilə keçirilir. Bu layihə xeyli sayda Muğam ifaçılarının üzə çıxarılması və tanınmasında əvəzsiz rol oynayıb. Gəncədəki seçim turunda da istedadlı gənclər bacarıqlarını nümayiş etdirdilər. Xeyli sayda insanlar böyük coşquyla, həvəslə müraciət edirlər. Çünki bilirik ki, bu Muğam müsabiqəsi, 8-ci Muğam müsabiqəsi bizim Qarabağ azad ediləndən sonra həyata keçirdiyimiz ilk müsabiqədir və o baxımdan mən düşünürəm ki, həm ifaçıların, həm dinləyicilərin, həm münsiflərin hər birinin içində böyük bir fərəh hissi var bu ilə bağlı. Xüsusilə uşaqların diqqətlə seçiminə çox fikir veririk ki, Azərbaycanın gələcəyidir və üzümü tutub o uşaqlara deyərdim buradan ki, bu fürsəti əllərindən qaçırmasınlar. Çox sevindirici haldır ki, 8 yaşından bu sənətə müraciət edirlər. Bu da bizim milli musiqimizin zənginliyi, milli musiqimizə dəyər verilməyin nəticəsidir. Qeyd edək ki, seçim turları Naxçıvan Muxtar Respublikası, Bərdə, Gəncə, Sabirabad, Xaçmaz, İsmayıllı, Şəki və Lənkəran şəhərlərində keçirilir. Azərbaycan Mədəniyyət Fondunun layihəsi olan Muğam müsabiqəsi, Heydər Əliyev Fondunun dəstəyi, Azərbaycan Televiziyasının təşkilatçılığı, Mədəniyyət Nazirliyinin iştirakı ilə təşkil olunur. Xaliq Qurbanlı, Humay Süleymanlı, Orxan Qasımlı, ASTV Xəbər.